Braziliya musiqisi yenidən Azərbaycanda səsləndirildi. 2-ci Klassik musiqi festivalı bu dəfədə ənənəyə sadiq qalaraq musiqi sevərləri bir yerə topladı. Festivalın açılış mərasimində çıxış edən Braziliyanın Azərbaycandakı səfiri Manuel Montenegro konsertin hər iki ölkə mədəniyyətinin yaradıcılığının, xalqlar arasındakı əlaqələrinin inkişaf etdirilməsində əhəmiyyətli rol oynadığını vurğuladı. Tədric Blendy heyranlandı, çünki səhnədə virtuozlər çıxış etdi. Onlar musiqini nənki ifa etdilər, həm də öz improvizələri ilə əsərlərə rəng qatdılar. Bir əsas məqamda ondadı ki, hər kəs Braziliyanın klassik musiqisi ilə yaxından tanış oldu. Tədbirdə yerli qonaqlarla yanaşı, diplomatik korpusun nümayəndələri də iştirak etdilər. Belə böyük tədbirin təşkil olunması müxtəlif mədəniyyətlərin tanıdılması üçün geniş imkan yaradır. Burada Braziliyalı sənətçilərin əsərlərini dinləmək böyük sövq verdi. Braziliya mədəniyyətinin xoş ab havasını hiss etdik. Artıq ənənə halına gələn festivalda Braziliyanın bir-birindən gözəl klassik musiqi inciləri səsləndirildi. Azərbaycan Dövlət Kamera Orkestrinin müşayiəti ilə keçirilən gecədə məşhur bəstəkarlar Edino Kriegerin Divertimento, Alberto Nipamusinanın Adagio, Ernesto Nazaretin Adion və digər bəstəkarların əsərləri təqdim olundu. Orda anonim bəstəkarların də yəndiyim əsərləri var. Ve bugün ö, demek istedim, Carlos Gomez'in de eseri var. Yani demek çok maraklı musikidir. Ve esasları onların her bir ülkedeki olduğu kimi. Yəni xalq musiqisində də ə, ə, əsasları var. Çünki bu bəstəkarlar professional bəstəkarlardı və bütün folklor materiallarında, əsərlərində istifadə edirlər. Bu cür festivalların keçilməsi əlbəttə ki, bizim musiqimizə böyük hədiyələrini verməkdədir, verir. Yəni biz tək Braziliya gecəsi deyil, bir çox, yəni xalqların musiqilərini ifa edirik. Artıq neçə ildir ki, biz Braziliya bəstekar klassik musiqiçilərin ifailəridir və bu artıq ikinci klassik festivaldır. Braziliya klassik musiqi festivalıdır və ə, bizim orkestr ə, tərəfindən bu çox maraqla qarşılanır. Ə, və bəstəkarlar burada Braziliyanın ritimləri, bossanova, samba kimi daha klassik janrda istifadə ediblər və çox rəngə-rəng -rəng və maraqlıdır. Gecədə Braziliya musiqi elementlərini özündə əhtiva edən 19-cu əsrin sonu, 20-ci əsrin ikinci yarısına aid klassik əsərlər səsləndirildi. Konsert tamaşaçılarda xoş təsirat yaratdı. Konsert çox möhtəşəm bir şəkildə keçdi. Biz burada Braziliya bəstəkarlarının əsərlərini dinlədik və mənim üçün çox xoş oldu. Mən özüm də Braziliya musiqi ilə Braziliya mədəniyyətinə xüsusi Marağın var xüsusi sevgim var. Ona görə də mənim üçün bu ikiqat bir sevincdir. Ona bundan sonraki konsertlərdə də mən iştirak etməyi fikirləşirəm. Braziliyanın hətta klassik musiqisi olduğu halda onun öz bir çalarları var və başqa klassik musiqidən seçilir. Daha çox temperamentli, daha çox ilğımlı, daha çox nüansları olan bir musiqidir. Təəssüratlarım çox möhtəşəm idi. Ümidlə mənim klassik musiqi heyranıyam və Bu gün burada iştirak etmək də Braziliya klassik musiqi festivalında onların xüsusi olaraq öz musiqilərini dinləmək də mənim üçün çox bilədim qürur vericidir. Ümumiyyətlə klassik əsərlər, Braziliya əsərlərini necə sevirsiniz? Bəli, onlar çox itmiq, çox müasir olurlar. Hətta jazz kimi ifaları sevirəm. Uzaq məsafələri yaxınlaşdıran musiqi həm də xalqlar arasında mədəni körpü rolunu oynayır. Bu dəfəki Braziliya festivalı olan Maraq da bunu bir daha təsdiq etdi. İsmail Quliyev, Kamran Sodiyev, Günnasaciyeva, Xavərzairova, Mədəniyyət xəbərləri.